İndi sizə 50 yaşlarında tənha bir xanımı narahat edən bir məsələdən danışacağım. Bu xanım poliklinikada qeydiyyata düşə bilmədiyi üçün narahatdır. Məsələni elə biz də araşdırdıq və həlli yolunda öyrəndik. Ancaq bunun şikayətçiyə nə dərəcədə kömək edəcəyini sujetdən biləcəksiniz. Niyəcəm mən? Kiray bunun ardın alıb verəcəm, bilmirəm, qalacaq, bir tək qadın Maddi çətinliyi içində başını itirən Alma Hüseynovanı göz yaşlarına boğan həm də orqanizmindəki problemdir. 50 yaşlı qadın Nəsimi rayonu ərazisindəki rayda yaşayır. 18 ildir tənha yaşayan xanım mənzillərdə təmizlik işləri görmək müqabilində 240 manat pul alır. Onun da 150 manatını bax bu şəraitsiz balaca ev üçün kiraya haqqı ödəyir. Bu minvalla dolanışığına şükür edən xanımın səhhətində yaranan problem onu çıxılmaz vəziyyətə qoyur. Qarın nahiyəsindəki ağrılardan ultrasəs müayinəsindən geçen Almaz Hüseynova sol yumurtalığında şiş əmələ gəldiyini və əməliyyata ehtiyac olduğunu öyrənir. Əməliyyat üçün maddi imkanı olmayan xanım ərazi üzrə poliklinikadan müxtəlif müayinələrdən keçmək istəyir. Amma şəhər qeydiyyatı olmadığından bu dəfə də onu poliklinikaya buraxmırlar. Poliklinikada da getmişəm ora, dedim ki, müayinə olmalıdım da, heç olmasa dedim, depistanı baxdırardım, görüm də, həkim demirdim, yenə deyirəm də, həkim deyir ki, partlaya bilər də. Dedim, heç olmasa müayinədən gecədim, geçəmə bilim. Şey, qılavına braç verməlidir, üç növləri panikinə qılavına braç verməlidir, o da vermir mə. 3 saniyə poliklinikanın baş həkimi Solmaz Xan Kişiyeva bildirdi ki, xəstə onlara müraciət edib və ona bildirilib ki, bir dəfəlik bütün müayinələrdən keçə bilər. Daimi müayinədən keçmək üçün isə prosedur qaydalar izah edilib. O, mənzili istismar idarəsindən arayış gətirməlidir. Bu da ona görə olmalıdır ki, hər hansı bir poliklinika ərazi bölgü sistemi ilə işləyir. Amma onun deməli, daimi yaşayış yeri qeydiyyat vərəqəsində Ağdaşda olduğuna görə onun müvəqqəti olaraq burada yaşadığını təsdiq edən sənəd olmalıdır. Həmin sənədi isə Almaz Hüseynova müvafiq olaraq 59 saylı mənzil istismar sahəsindən əldə edə bilər. Mənzil istismar sahəsinin rəisi Ələsgər Rüstəmov bildirdi ki, xanım sabah bizə yaxınlaşsın və ərizə yazsın. Bundan sonra əməkdaşlarımız onun yaşadığı ərazidə olub, qonşuların iştirakı ilə orada yaşaması ilə bağlı akt tərtib edəcək. Həmin akt əsasında da qeydiyyatsız yaşaması ilə bağlı arayış veriləcək. Elə o arayış da Almaz xanımın poliklinikada mütəmadi müayinələrdən keçməsini təmin edəcək. Bu müayinələrin isə əməliyyat keçirməli olan xanıma nə dərəcədə kömək edəcəyini deyə bilmərik. Allah kömək olsun.